Salam müəllim. Mənim adım Uşaqdır. Müharibənin ortasında yazmaq istəyirəm. Yalvarıram. Hərf öyrətmə şagirdlərimə. Məndən danış. Sözlərini anlat məni. Gözlərini anlat məni. Mən ölürəm. Yaşat məni. Rəqəmləri mənə də öyrət. 5 yaşım var. 4 yılın uşaqların 3 yaşı var, 4 yaşı var, 8, 9, 10 yaşı var. Bir də sən gülləri, mənləri, yaraları, parçaları, hesablayın da altına yuvaları. Burada ömür gedib çatmış 80-lərə, 90-lara. Yalvarıram, sevgi öyrət uşaqlara. Qoy bilsinlər, döymək bizdir. Söymək pisdir, kesmək pisdir. Yaralarım çox incidir, müəllimim. Səbri öyrət uşaqlara. Qoy bilsinlər, dözmək olar şirniyyatsız, oyuncaqsız. Dözmək olmur ağrılara, yaralara. Dözmək olmur itkilərə. Dözmək olmur yaşamağa buralarda. De ki, bir uşaq var uzaqlarda. Yaxınları uzaqlarda. Uşaqlığı uzaqlarda. Qıydı ona insanlar da, silahlar da. Qıydı mənə müəllimim. Arzular da, xəyallar da. Məndən danışılar da. Yaşat biz uzaqlarda.